Şikayet edeyim ama ben yazmışım. Yazdığımın elədiyim işin de dalında dururam. Yazmışım ona göre, hakkıma göre. O kadar haksız var, başıma gelip yazmışım. Qoy aparsın, hiç darıxma. Nurcahan Əbilova noyabr 20-sində bir qrup naməlum şəxsin onun evinə soxularaq oğlu Əbdülü həbs etməsindən danışır. Əbdül Əbilov Facebook aktivisti kimi tanınır və o, tənqidi materiallar yayan bir neçə səhifəni idarə edirmiş. Ən populyar səhifəsi isə yaltaqlara dur deyə olub. Lakin Əbdülün həbsi ilə bu səhifə xakir hücumuna məruz qalıb. Anası Nurcahan xanım deyir ki, evə soxulan şəxslər onun gözü önündə oğlunun pencəyin cibinə narkotik maddə atmaq istəyiblərmiş. Öbür kişiyə verəndə mən tutdum bunun əlindən aldım. Dedim bu nədir ki? Qayıtdı dedi ki bu nədir? İndi görərsən bu nədir sənin oğlun kutka. Dedim oğlumun kutka məndə də. Oğlum mən elə şey iraq olsun görməmişəm. Prosto bu mən onu gördüm bunu aldılar sıra zalimlər. Yəni ki nə deyim bir ağ idi. Ağ da deyil bir sarımtı bir şey idi. Noyabrın 22-sində Əbdüllə yanaşı onun əmsi oğlu Ramil Əhədov da saxlanılıb. Mütəşəkkil cinayətkarlıq üzrə mübarizə idarəsini aparlarkən Əbdülün kompüteri də götürülüb və oradaca xaker göstərilib. Bizə açıq aydın arzu deyirlər ki, Əbdül Əbilov və Ramil Əhədov sizi ikinizi də Facebook-a görə saxlamışıq, Facebook-da yazdıqlarınıza görə. Amma ki, ən çox Əbdüldən danışırdılar. Yəni, Əbdülə deyirlər ki, sən yaltaqlara dur deyik səhifəsinin adminisən və sənin ətrafında, səhifəndə 5000-ə yaxın adam var, öz dostluğunda 1150 nəfər adam var, sən bunları məlumatlandırırsan və sən Facebookda və sosial şəbəkədə ən aktiv adamsan. Səni buna görə saxlamışam. İdarədə Əbdül ən çox sonuncu yaydığı video ilə bağlı sorğu-sual edilib. Bu videoda ex-prezident Əbülfəz Elçibəy Heydər Əliyevi tənqid edir. Gəlsin, hələ bir səhət çəkəcək. Bu xəyanətin başında duranlarla biz də Heydər Əliyevin özüdür. O da cəzasını seçəcək. O xalqın əleyhinə seçəcək. Və ya o kimin əleyhinə seçəcək. Ramil deyir ki, Əbdül öz həyatında da çoxlu haqsızlıqlar gördüyündən daim ədalətsizliyə qarşıymış. Lakin ədalət axtarışı onu növbəti haqsızlıqla üz-üzə qoyub. Əbdülün özü çox qanunsuzluqlarla üzləşib. Yəni, rayonda 10 ilə yaxın evi məhkəmədədir. Burada 2 ilə yaxın ki, maşını vurublar, şikayət olunur, heç kəs baxmır. 2 ilə yaxın ki, məhkəmədədir. Ailəsinə də qarşı xəstəxanada iki övlad etdirib, bu da bunlarla bağlı, yəni ki, bu haqsızlığa dözəmir. Əbdül Əbilova qarşı satış məqsədi ilə külli miqdarda narkotik maddə əldə etmə ittihamı irəli sürülüb. Vəkili Elçin Sadıqova bildirir ki, Əbdül saxlanan zamanda bir sıra qanun pozuntularına yol verilib. Ondan zaman qanun tələblərinə əməl olunmayıb, ondan çox görmək tərəflər olunub və ondan vəkil verilməyib və vəkilinin iştirakı olmadan ondan izahat alınıb. Bundan əlavə 22 noyabr 2013-cü tarixdə həbs olunub və indiyənə qədər mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində saxlanılması qanunsuzdur. Ona görə ki, ora müvəqqəti saxlama yeridir və müvəqqəti saxlama yerində də 3 gündən artıq saxlamaq olmaz. Media hüquqları üstünün nümayəndəsi Xalid Ağaliyev deyir ki, bu il cinayət məcəlləsində internetdəki məzmuna görə də cinayət məsuliyyətini nəzərdə tutan dəyişikliyin edilməsinin əsas məqsədi məhz insanları sosial şəbəkələrdə tənqidi müzakirələrdən çəkindirmək olub. Lakin Əbdülün misalı bir daha onu göstərdi ki, iqtidar yenə də vətəndaşları birbaşa tənqidi fikirlərinə görə həbs etməkdən çəkinir və adət üzrə saxta ittihamlara əl atır. Əbdül Əbilovun həbsi sırf ifadə azadlığı ilə bağlı olan məsələdir və ümumiyyətlə bu qəbildən olan faktların özü həbslərin əsas məqsədi odur ki, insanları sosial şəbəkələrdən, müzakirələrdən çəkindirsinlər, hökuməti tənqid etməkdən çəkinsinlər, hökuməti qınayan müzakirələrdə iştirakdan çəkindirsinlər. Yalnız bu məqsəd daşıyır. Əbdül Əbilovun yaxınları da onun narkotik ittihamı ilə həbs olmasını qəbul edə bilmirlər. Yandıran budur ki, haqsız şeylər, narkotik niyə qoyursunuz? Tutun, siyasi şeydir. Siyasi bizim əlimizə yazıb. Bu işə görə tutun, niyə nahaqsız bu narkotik şey deyirsiniz onun? Nəyə görə tutublar, nə üçün tutublar, mən bilmirəm. Bir dənə buna şahidəm, gəldi, baxdı, bunu nəyə atır bunu cibinə? İndi də yazıblar ki, küllü miqdarda flaş idi, niyə? Hara gedim mən? Bir ağlamaqdan gözümün yaşı da quruyub, dayı ölürəm, inanırsan Allaha. Mən nə inim, hara gedim?